Hüquq mühafizə orqanı əməkdaşları insan sağlamlığına mənfi təsir göstərən, zərərli kimyəvi maddə hesab edilən civə satmaq istəyən şəxsi saxlayıblar. Əməliyyat paytaxta keçirilib, indi təfərrüatları izləyəcəyik. Paytaxtın Nizami rayon polis idarəsinə Qalib adlı şəxsin rayon ərazisində civə satmaq istədiyi barədə məlumat daxil olub. Dövlət Təhlükəsizliyi Xidmətinin Yerli İdarəsi və rayon polis idarəsinin 25-ci polis bölməsi əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat nəticəsində Masallı sakin əvvəllər məhkum olunmuş Qalib İbadov saxlanılıb. Polis şöbəsində onun üzərinə və əlindəki çantaya baş keçirilən zaman onun üzərindən bir ədəd qüstar üsulu hazırlanmış tapança və ona məxsus 6 ədəd patron, əl çantasından isə 585 qram civə aşkar edilərək götürülmüşdür. Saxlanılan şəxs ifadəsində civəni satmaq niyyəti ilə əldə etdiyini və bu məqsədlə Masallı rayonundan Bakıya gətirdiyini etiraf edib. Bir dənə tanış adam idi, təsadüfi tanış idi, harada yaşayır bilmirəm. Məndə belə bir şey var, mən onu götürmüşdüm, qoymuşdum, elə qalmışdır. Uzun müddətdir məndə idi. Məndə olan civəni satmaq istəyərkən 25-ci bölmənin polis Faktla bağlı toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, zəruri əməliyyat və istintaq tədbirləri davam etdirilir.